Salam, hər vaxtınız xeyir. Kanalımın dəyərli izləyiciləri, bu gün sizlərə bürclər, hansı bürclər dediklərinə, sözlərə daha sonradan peşman olur, bu haqda video çəkəcəm. Video keçməzdən öncə videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. İndi isə keçək videomuza. Sıranın ilk yerində xərçənglər durur. Onlar duyğuların qurbanıdır. Xüsusiyyətləri isə hissiyatlı və empatikdir. Duyğuların təsiri ilə ani sözlər deyə bilər. Öz sözləri başqalarını incitişdə dərindən üzülürlər və peşmanlıq yaşayırlar. Xərçənglər nadir hallarda laqeyd danışır. Həmişə qəlblə danışır. İkinci sırada əqrəblər durur. Ehtiraslı və qısa qapılıdırlar. Güclü emosional reaksiyalar qətiyyətlidirlər. Qəzəb və ya hirs anında sözləri kəskin ola bilər. Sakitləşəndə sözlərinə təəssüflənirlər. Əqrəblər adətən sözlərini seçir, amma nadir hallarda itələnəndə peşmanlıq olur. Üçüncü sırada isə qoç bürclər durur ki, onlar hərəkətli və ani reaksiyaldırlar. Sözləri düşünmədən deyə bilirlər. Sonra niyə belə edim deyərək üzülürlər. Qız bürcləri təhlilci tələsdirirlər. Analitik detallara diqqət edirlər. Bəzən kritik və ya düzəliş etmək üçün sərt danışırlar. Sözlərinin bəzən qarşı tərəf incitildiyini düşünəndə üzülürlər. Əzizlərim, videonu bura qədər izlədinizsə, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Sağ olun.